Ermənistanın daha 4 zabiti məhv edildi. Biri hərbi hissə komandiridir. Azərbaycan ordusunun apardığı əks hücum əməliyyatı nəticəsində Ermənistan silahlı qüvvələrinin yüksək rütbəli və vəzifəli zabitləri məhv edilib. Xəbər veririk ki, məlumatı Ermənistanın Müdafiə Nazirliyi yayıb. Açıqlamaya əsasən məhv edilən zabitlər bunlardır. Hərbi hissə komandiri polkovnik Vyacheslav Valeri Vaskovski, hərbi hissə komandirinin müavini polkovnik leytenant Vaagan Aralmoviç Tumasyan, kapitan Zograb Graçikoviç Kaçaryan, baş leytenant Çolak Samiloviç Xaçaturyan. Bütün bunlar Azərbaycan ordusu tərəfindən qəbərdilib.